Sən öz günüvə ağla. İmam Hüseyin radiyallahu anhu zülmlə öldürülsə də, ona əziyyət verilsə də, lakin Rasulullah sallallahu əleyhi və səlləm müjdələr verib onlar haqqında buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə Əl-Həsən və Hüseyn seyyidə şəbəbi əhlil cənnə. Həsən və Hüseyn cənnət gənclərinin ağalarıdır. Bəli, dünyada zülmlə öldürülsə də, lakin cənnət əhlidir. Allahın razılığını qazanıb, ən şərəfli nəsildəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm müjdələr verib onun üçün. Sən öz gününü ağla. Sən öz gününü ağla, Allah Taala'nın qarşısında nə edəcəksən? Allah Taala buyurur ki: "Yevme yequmun nasu li rabbil alamin." O gün bütün insanlar aləmləri Rəbbi olan Allahın huzurunda duracaqlar. Cənnəti qazanmış adam üçün özünü öldürürsən, başını yarırsan, zalimlik eləyirsən özüvə, hətta evladının da başını yarırsan. Ona da əziyyət verirsən, ona da zülm eləyirsən. Hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Az-zulmu zulmatun yevmel qiyamə." Zülm qiyamət günü zülmət olacaq.